Salam əziz və dəyərli müştərilər. Sumqayıt şəhərindən sizi salamlayıram. Belə bir 4-cü məhəllədən yeni tikili bina hal-hazırda tikililər gedir. Belə buradan bir ev satışa çıxarılıb. 3 otaqlı və 1 otaqlı. Əgər 2 otaqlı sizə uyğun olarsa və 2 otaqlı istəyirsinizsə, 2 otaq da təşkil edib buradan təqdim etmək olar. 15-16 mərtəbəlidir. Evimiz bir otaqlı və 3 otaqlıdır. Əgər siz də maraqlı olsa, buyurun zəng eləyin. 4-cü məhəllə, bazarın düz yanında. Çox gözəl bir layihə olacaq. Yaxınlaşdıraq. Öndən də çəkək. 14 mərtəbə olacaq inşallah. Gördüyünüz kimi əziz dəyərli müştərilər, hal-hazırda 7-ci mərtəbəsi binanın təmir edilir. Ön nahiyəm qarşımdakı ərazi bazardır. 1 nömrəli məktəb. Hal-hazırda durduğum ərazi 3-cü məhəllə və 4-cü məhəllədir. SK Park Mahal MTK tərəfindən bina inşa edilir. Çox gözəl, super bir tikili olacaq. Geniş bir məhəllə olacaq. Geniş evləri, geniş otaqları olacaq. Əziz və dəyərli müştərilər, bir daha xatırladıram. 3-cü məhəllə və 4-cü məhəllə icra hakimiyyət tərəf və önümdə bazar. Bir saylı məktəb. SK Park Mahal MTK. Evimiz 3 otaqlı, 2 otaq və 1 otaqlı var hal-hazırda. 1 kvadratı 1250 manatdan.